Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bugün sizə Qabalarovanı Bum qəsəbəsində 1 hektar həyətyanı torpaq sahəsi qutcalı təklif eləyəcəm. O magistral yolun kənarındadır. Bum qəsəbəsindən düz gedir, bu çıxır Oğuz tərəfə, Şəki yoluna çıxır. O magistral yolun kənarında 1 hektar həyətyanı torpaq sahəsi. Kommunal xətləri var. Burada gördüyünüz kimi magistral yolun işıqlandırmasına kimi var. Asfalt yoldu. Buradan çıxır demək Oğuz yoluna, Oğuz Şəki yoluna gedir. Bax bu qəsəbəsinin içindən, Qabalarovanın içindən gəlsən Buma, buradan da gedirsən Şəkiyə. Bu kubsalı yerdir. 1 hektar həyətyanı tikinti icazəsi var. Əlavə olaraq qarşıda 60 sot var, düz yola birləşik, 60 sot, 10 da məsəl üçün bu torpaqla bir yerdə təklif eləyirəm. Qiymətlərlə bağlı və əlavə məlumat üçün qoyduğum nömrəyə zəng vura bilərsiniz.